Sabunçu rayonu Zabrat bir qəsəbəsindəyik, dəyərli izləyicilərimiz. 3 sotda kupçalı 4 otaqlı baxımlı bir həyət evi satışa çıxıb. Sənədlər tam qaydasındadır. Evin də torpağına kupçası var, kürsülü qoşadaş inşa olunub, qazı suyu işığı çəkilib və daimidir. Maşallah olsun, həyəti böyükdür. Həyətində bisetkası da inşa olunub. Qapılar da elektromotorlu qapıdır. Bu gözəl evin qiyməti 135 min manatla satışa çıxıb, real alıcıya da endirim olacaq. Kim alacaqsa Allah çoxlu-çoxlu xeyrini versin. Evin qarşısında balkonu var, mətbəxdən balkona keçmək mümkündür. Mətbəx mebeli də yığılıb, evin də döşəməsi laminatdır. Daxil oluruq evə. Aboylara vurulub kombi istilik sistemi xətti çəkilib. Bir daha qeyd edirəm, döşəməsi laminatdır. Sağ tərəfdə qonaq otağı, sol tərəfdə mətbəxi yerləşir. Otaqları genişdir, həm də işıqlıdır. Burada qonaq otağıdır. Maşallah olsun, qonaq otağı da böyükdür. Ev haqqında məlumatı yeniləyim. Sabunçu rayonu Zabrat bir qəsəbəsində yerləşir. Kupçalı, 4 otaqlı həyət evidir. Evin də torpağın da kupçası var. 135 min manatla satışa çıxıb, real alıcıya da endirim olacaq. Sanitar qovşağın aksesuarları yığılıb, həm də döşəməsi istifoldur. Əlavə də hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdarıq. Səhifəmizə də abunə olmağı unutmayın. Xoş istirahətlər.